Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla yolda keçirilən üçtərəfli danışıqlar zamanı Ukraynalı həmkarı Vladimir Zelenskini Rusiya lideri Vladimir Putinlə öz ölkəsinin ərazisində şəxsi görüşü təşkil etməyə dəvət edib. Lint az bildirir ki, bu barədə Anadolu Agentliyi məlumat yayıb. Sochiyə səfərim zamanı cənab Vladimir Putinə dediyim kimi, cənab Zelenskiyə də xatırlatdım ki, onlar arasında görüş keçirə bilərik, Ərdoğan deyib.